Bir zamanlar Türkiyədə yayımlanan və sevilərə hitlənən Aşkı Memnu serialı ekranlara qayıdır. Türkiyə Kütləvi İnformasiya Vasitələri xəbər verir ki, layihənin adı olduğu kimi qalsa da, bu dəfə film olaraq lent alınacaq. Aşkı Memnunun əsas obrazlarından biri Bihteri isə aktrisa Farah Zeynep Abdullah canlandıracaq. Ekran işini Taav Pictures həyata keçirəcək. Yeni filmin ssenarisini Merve Güntem yazıb